Bugün mübarek Ramazan ayının 29. günüdür. Ve çok güman ki Ramazan ayının son günüdür. Çok büyük ihtimalle Azerbaycan arasında akşam, bugün akşam ay görünecek, çok büyük ihtimalle. Ve inşallah ay göründüğü takdirde sabah bayram günü olur. Fitr bayramı günü olur. Bu bizim bugün Ramazan ayındaki son məclisimizdir. Ki, məclis demək olmaz, müraciətimizdir, çıxışımızdır. Bu bir ay ərzində Allah'ın köməkliyinlə hər gün sizə xidmət eləmək imkanımız oldu. Canlı yayın vasitəsilə bu xütbələr, çıxışlar yayımlandı. Qədir gecələrində insanlar bu çıxışlardan faydalanabildi, faydalandı, ona göre deyirəm ki, Allah kəlamıdır, Əhl-i Beytin, Peyğəmbərin kəlamlarıdır. Ve Allah'a həm deyirəm ki, bütün çətinliklərə baxmayaraq, bu ildə bu şəraitdə uyğun olaraq bu fürsətlərdən yararlanmağı bizə nəsib elədi. Bütün bizə tamaşa eləyən, bizi izləyən insanların hamısının bayramını təbrik edirəm. Bu bayram bizə mübarək olsun. Allah bu ayda edilən ibadətləri, duaları hamımızdan qəbul eləsin. Bütün orucları, namazları qəbul eləsin. Fitrə zəkatı ilə bağlı suallar ünvanlanır. Biz həm mətbuat vasitəsilə, həm səhifələrimizdə də bu haqda məlumat vermişik insanlara. Bir daha deyirəm ki, fitrə zəkatı bayram axşamı ayrılır. Bu axşam bayram akşamı olduğu təqdirde ayrılacak. Daha yaxşı olar ki, səhər saat 8'e, 9'a kadar gecə ərzində bayram namazının vaxtına kadar ayrılsın. Fitrə zəkatı, ama bildiği kimi 3 kilogram arpa, buğda, un, kişmiş, düyü vs. xurma vs. ərzaq növlərinin ya özü ya həmin məbləğdə pul vəsaitiyle ayrılır ailə üzvlərinin hər birinin adından. Fitrə zəkatını imkanlı adamlar ayıra bilir. Yəni o adamlar ki, onların imkanı var fitrə zəkatı ayırmağa. Öz gündəli ehtiyaclarını təmin edən insanlar fitrə zəkatı ayırır. Ailə üzvlərinin hər birinin adından və ehtiyaclı insanlara çatdırılır. Hər il bizim məsciddə insanlar gəlib fitrə zəkatlarını bura bizə həval edirlər. Bəzi insanlar var ki, çətinlik çəkirdik biz ətrafda, qohumda belə bir adam tanımırıq. Mən bir daha deyirəm, bacardığınız qədər fitrə zəkatınızı özünüz verin. Amma əgər heç cür imkan edə bilmirsinizsə, bunu bizə həval etmək istəyən insanlar bank hesabları ilə tanış ola bilərlər. Səhifəmizdə bu qeyd olunub. Əlbəttə bu bizim üçün ancaq və ancaq məsuliyyətdir. Yəni bunu bilməyiniz lazımdır ki, biz onları necə ay ərzində bu yardımlar evlərə aparıldı. Eləcə də fitrə zəkatı da həmin o siyahlar üzrə ünvanlara çatdırılır. Amma bir daha təkidlə deyirəm, kim istəsə imkanı olsa daha yaxşı olar, özü öz fitrə zəkatını tanıdığı ehtiyaclı insanlara versin. Olmasa bu hesablara köçürə bilərlər ki, bunun hamısına şəxsən mən özüm cavabdehli daşıram Allah'ın karşısında. Bayram namazı sabah kılınmayacak məscidlerde, ümumiyyətlə məscidlerde kütləvi tədbirlərin keçirilməsinə məhdudiyyət tətbiq olunub. Çünki virusun yayılma təhlükəsi hələ də var. Ona görə də bayram namazları kütləvi şəkildə qılınmayacaq. Evlərdə fərdi qaydada bayram namazlarını hər bir insan qıla bilər. Elə məsciddə qılındığı qaydada orada xüsusi surələr oxunur və qunutda dualar oxunur. Onları bilməyən insanlar öyle bildiği surələri ve bildikleri duaları oxuya bilərlər. Hər bir insan özü öz evində səhər saat 8-də 9-da bayram namazını qıla bilər. Səhər saat 10-da inşallah biz bu şəkildə canlı yayın vasitəsilə çıxış edəcək bayramla bağlı. Sabah səhər saat 10-da bizim çıxışımız da olacaq. İnsanlara, sizlərə müraciətimiz olacaq. Bu qədər. Bugün bizim son söhbətimizdir bu Ramazan ayında və bu günlər ərzində
biz imamet hakkında danıştık. İnsanın imama olan ihtiyacı hakkında danıştık. Dedi, imam ne için lazımdır? İnsana ve cemiyete ne için lazımdır? Bu hakta etraflı danıştık. Etraflı sizlere məlumat verdi. Ama bu bəhs hələ devam edə bilərdi. Yarımçıq kaldı. Gələcəkdə imkan olsa bu mövzuya inşallah müxtəlif söhbətlərdə toxuna bilərik. Dünən qeyd elədi ki, imamətin, imamın Allah dostlarının faydalarından, varlıqlarının faydalarından biri dini asanlaşdırmaqdır. İmamlar dini asanlaşdırmaq üçün, övliyalar dini asanlaşdırmaq üçün seçilir. Nə üçün, hansı şəkildə dini asanlaşdırırlar? Qeyd elədi ki, dinin sərt görünən hökmləri, quru görünən hökmləri bir gözəl insan tərəfindən deyildiyi də, sevilməli insan tərəfindən deyildiyi də asanlaşır. Ən çətin hökmü, ən çətin tələbi bir insana onun sevdiyi adamın diliylə dedizdir, onun üçün asanlaşacaq. Onun üçün asan olacaq. Bu insanlar, övliyalar, imamlar, peyğəmbərlər dini asanlaşdırır. Çünki sevilməli adamlardır, sevilən insanlardır. Bir insanın dinində övliyalara sevgi yoxdursa, qəlbində Allah dostlarına sevgi yoxdursa, dinini nə qədər dəqiqliklə icra eləsə də, onun səmimiliyinə, düzlüyünə şübhələnmək lazımdır. Şübhələnməyə əsas var. Şübhələnməyə əsas var. Eşq olmayan din, eşq olmayan iman mütləq təkəbbürə bulaşır. Mütləq mənəmçiliyə bulaşır. İnsan sevgisiz ibadət edirsə, 5-10 gündən sonra elə bilir ki, nəsə böyük bir iş görüb. Çünki din ona çətin gəlir və çətin işi gördüyünə görə Allaha minnət qoymağa başlayır. Hamını özünə borclu hesab edir. Yeganə şey eşqdir ki, insanın tüğyanının, təkəbbürünün qarşısını alır. Çünki eşq gələn yerdə ən birinci zərbəni mənəmçiliyə vurur. Eşq olan yerdə mən yoxdur. Eşq mənin qənimidir. Onun düşmənidir. Eşq insanın dinini sığortalayır. Eşq insanın dinini xarab olmaqdan qoruyur. Bu sözlərə diqqətlə qulaq assanız, təhlil etsəniz görərsiniz ki, bu sözlərin dəqiq, məntiqli əsası var. Aşıq olmayan, sevgisi olmayan dinin, aşıq olmayan dindarın axırı uğurlu ola bilməz. Çünki insan təbiətində bir məkirlilik var. İnsan təbiətində bir hiləgərlik var. İnsan öz pisliklərini, yaxşılıqlarının arxasında örtbastır eləməyə çalışır, gizlətməyə çalışır. Bəzən də gizlədə bilir. Övliyalar, Allah dostlarının çoxu bundan Allaha pənah aparıblar. Və bizə də tövsiyə ediblər ki, diqqətli olun. Nəfsiniz sizə aldatmasın. Bəzən sizin pislikləriniz, yaxşılıqlarınızın arxasında özünü gizlədir və varlığına davam edir. Bu çox incə məqamdır. Çox incə məqamdır. Həzrət Əlinin Qasiyə xütbəsi var, ən böyük xütbədir Nəhsül Bəlağada. Orada misal çəkir ki, şeytanı misal çəkir. Deyir ki, 6000 il bu pisliyi gizlədə bildi içində. 6000 il ibadət onu yormamışdı. 6000 il səcdənin arxasında o mənfi xislət gizli qala bildi və birdən partlayış oldu və o
azgınlığın nihayet derecesine düştü, indi en aşağı seviyesine. İmam insanın yolunu asanlaştırmakla yanaşı, imam hem de dindarlığın səmimiliyinin əlamətidir. Səmimiliyinin göstəricisidir. İnsanın imama münasibəti göstərir ki, o yalan demir, o sədaqətlidir. İmama münasibət sədaqət əlamətidir. Bunların hamısını demişik. Bugünkü sözüm bir neçə dəqiqə vaxtınızı alıb sözümü bitirəcəm. Bugünkü sözüm nə ilə bağlıdır? Bütün bu deyilənlərdən əlavə imama bir baxımdan yanaşsaq, bir pəncərədən baxsaq, bir baxış bucağından yanaşsaq, imamət həm də dinin çətin hissəsidir. Bayaqdan deyirdik, asan hissəsidir. Yəni asanlaşdırır insanlar üçün.